Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiyanın Krasnodar diyarının Armavir şəhərində erməni, faşist yolladı Qaregin Nijlinin xatirə lövhəsinin sökülməsi erməniləri qəzəbləndirib. Hətta işi o yerə çatıb ki, Armavirdə yaşayan ermənilərin bir qrupu Azərbaycan televiziyasının məsələ ilə bağlı burada çəkiliş aparan əməkdaşlarına hücum çəkərək onlara xəsarət yetirib, kameranı sındırıblar. Yeni xəbər xəbər verir ki, Armavirdə erməni nasir xatirə lövhəsinin qoyulması, faşist havadarının qəhrəmanlaşdırılması Azərbaycan və Rusiya ictimaiyyətində haqlı narazılığa səbəb olmuşdu. Ötən ASTV-nin Rusiya üzrə xüsusi müxbiri Zakir Musayevin hazırladığı reportajda Armavir sakinlərinin narahatlığı televiziyada təqdim edilmişdi. Lövhə söküldükdən sonra ASTV-nin xüsusi müxbiri yenidən Armavirə yollanıb, öz peşə vəzifəsini yerinə yetirmək üçün. Birbaşa bağlantıya qoşulub, lövhənin sökülməsi ilə bağlı məlumat verdikdən sonra Armavirdə yaşayan ermənilərin bir qrupu ona hücum çəkərək xəsarət yetiriblər və kameramızı sındırıblar. Şəhərin mərkəzində təxminən 50-yə yaxın erməni Azərbaycanlı jurnalisti mühasirəyə alaraq onun kompüterini əlindən almağa cəhd göstərib. Məsələyə polis müdaxilə edib. Azğınlaşmış qrup polisin işinə belə mane olmağa çalışıb. Xüsusi müxbir Armavirdə ötən ay çəkiliş apararkən də ermənilərin müdaxiləsi ilə rastlaşmışdı.